Məsəl alimi namazın tərkinə görə ixtilaf edir. Bəli. Yəni, bu məsələ icma sayıla bilər? Yox. Bəs sahabələrdə icma olur? Sahabələr icma gətirilir, hətta onun özündə ixtilaf var. Amma icma olsa da nəyə icmadır? Əməlin küfr olmasına da. Həmən əməlin küfr olması. Amma hansı küfr? Yəni, ixtilaf yaranıb hansı küfr? Ən etiqadi və... Ha, isə. Yəni, biz o rəyi tutana deyirik ki, əhl-i sünnə və cəmaatın rəyidir. Bu birisi rəyi deyilir. Məsələn, bir rəyi tutub, o birisi rəyi, məsələn, aşağılamaq. Aşağılamaq, ancaq onun üzərində dayanmaq, onu yaymaq. Bu problemdə. Yəni, bizdə elədik ki, kim o fikri götürüb, deməli, 95% trampilin olaraq keçib və təkfirə. Yəni, özlərini saxlayanlar az olub. Sonra bir dənə də şey, hani, təkfirə görə o sualı verdim. Bizim aramızda iki qardaşlar, elə bir ki, Abubakır dövrünə verəm, bir az olsun. Bəzi qardaşlar namaz qılmayanını kafir görmək müamiləsi eləyirdilər. Müamilə eləyirdilər. Və bəzi qardaşlar da bu rəylə olduğuna görə onları gözüm çıxdıya saldırır. İndi o qardaşlar da elə bir ki, təsir olub da onlara təzik, acıq, acıq cansaq, belə uzaqlaşırlar şey. Onları sayılır mı ki, ya hüccət qalxmamış, necə demək olar ki, təkfirsizlər? Məsələn, o tayda deyindir. Bu tərəfin sərt olduğuna görə. Odur da, problemlər odur. Yəni, demədən, nəsiyyət eləmədən, o cür atılan addımlara görə fəsadlar ortaya çıxır. Ona görə dəvətdə də əsas şərtlərdən biri nədir? Elmin olmasıdır da. Allah Taala buyurur: "Qul hədiyə səbili ədu ilallah." Deyir ki, bu mənim yolumdur, Allaha çağırıram. Alə basiratin, elm üzərində. Ona görə Peyğəmbər s.ə.v yolunu gedən insan Allaha çağırmalı, tövbədə çağırmalıdır və o dəvəti də elm üzərində olmalı. Əgər elm üzərində olmazsa, o insan deyir, düzəltmək əvəzini körləyəcəkdir. Hətta İmam İbn Əbdülaziz Rəhimə deyir ki, elmsiz dəvət edən insanın vurduğu, gətirdiyi fəsad və insanları xataya düşürməsi islahından daha çoxdur. Yəni, o insan düzəltmək əvəzində, səhmana salmaq əvəzində körləyir. Yəni, bu da fəsadlar. Ona görə dəvət elə belə deyil. Gərək insan dəvətdə də elm olsun və həmçin rəhm olmalıdır. Bax, əhl-i sünnənin sifətlərindəndir ki, rəhm, mərhəmət. İbn Teymiyyə rəhməhullah deyir ki, əhl-i sünnəti ələmun nəsi bil haqqi və ərhamun nəsi lil xalqi. Yəni, əhl-i sünnə insanlar içərisində insanlara qarşı ən rəhimli və haqqı da ən yaxşı biləndir. Haqqı ən yaxşı bilir və eyni zamanda da bunlarda nə var? Mərhəmət var. Amma bidət əhli isə deyir, insanların ən zalimi və ən cahilidir. Ən cahili və zalim. Həm cəhalətlə yanaşı bilmir, onunla yanaşı zalimdir. Qəlbində mərhəmət deyilən şey yoxdur. Amma əhl-i sünnə əksinə. Həm elm var, elmlə yanaşı nədir? Mərhəmət deyil. Bir yönə qədər fərq var. Yəni, bax, o sifətlər kimlərdədir? Bidət əhlin sifətləri. Cahillik, heç nə də bilmir və bununla yanaşdı nə? Zülüm. Ona görə çox bəladır, bu özü bəladır. Məsələn, sələflərin biri deyir ki, Allah Taala bir quluna əzab vermək istəyərsə, bəla, müsibət, cəza, onun qəlbindən rəhməti alar. Yəni, dünyada Allah Taalanın quluna verdiyi cəzalar içərisində ən şiddətlisi qulunun qəlbindən mərhəməti almasıdır, qəlbini sərtləşdirməsidir. O sərt qəlbdə xeyir olmur. Nə qədər, məsəl üçün, o yumuşaq olursa qəlb, bir o qədər o qəlbdə xeyirlər olur. Və o xeyirlərə görə də Allah Taala tərəfindən insana yardım gəlir. Bir də, məsələn, bu namazın tərkib başında namazqandan həm rahatsızlıqla deyirik ki, iki tərəf də haqdır. Hə. Amma qiyamət üçünü bu Allahın hüzurunda ola bilməz ki, məsələn, bu ikisi də haqq olaraq çıxsın. Çünki ikisi də bir-birinə zidd olan bir şeydir. Ola bilərmi ki, qiyamət üçün ikisi də haqq çıxsın? Necə olur? Çünki bu odla su kimi bir-birinə zidd olan bir şeydir. Namazın tərkibi məsələn. Qiyamət günü Allahın üzərində ola bilərmi ikisi də haqq olaraq çıxsın? Haqq olaraq deyəndə ki, yəni biz məsələ necə yanaşırıq? Yəni sən haqq deyən, sən haqq ikisi olmur, haqq bir dənədir. Sadəcə o bir tərəfə qınamırsan, çünki o da onun da o sözləri də deyən əhl-i sünnə olduğuna görə. Yəni, bidət əhli olsa, yəni, qınayırsan, çəkindirirsən. Amma bir də var ki, sən məsələn dəlillərdən deyirsən ki, mənə haqq olan, yaxın olan budur. Dəlillə uyğun budur. Amma onu artıq, yəni, bidət əhli saymaq, qınanmaq
Ondan çəkinir ki, çünki o sözün arxasında duranda, yəni elə bilə insanlar deyil, bidət əhli deyil, yəni əhsünə alimlərdir. Yəni qiyamət günü hansı batıl çıxsa, onun hükmü, yəni ki, o tarzda olanlara daşıyacaq da. Yəni ki, bu sıravlara adiyyatı olmayacaq. Yəni ki, necə deyəm, tutaq ki, hansı bir fikir məsələsindir məsələdə, iki rəy olduğuna görə, qiyamət günü o ikisi də haqq ola bilər. Çünki Rasulullah, məsələn, Rokdan qalxanınca əlini belə də tutaraq kimsə görə bilər, açıq olduğunda. Yəni, bu ikisi də haqq olaraq gələ bilər. Amma məsələn, tərki məsələsində, namazı məsələn, kufur məsələsində. Bu ikisi zid olduğuna görə, qiyamət günü heç bir ikisi də haqq olaraq çıxa bilməz özümüzdə. Biri batil olacaq, biri haqq olacaq. Yəni, ona görə gəlir. Onun, məsələn, batil çıxan... Onu haradan çıxarsın elə şey, məntiqlə? Məntiqlə niyə yanaşdı məsələlə? Peygamber sallallahu aleyhi ve sellem idəştədəl hakim fəasal fələhu əcrən deyə hakim iştəd edərsə, sözü doğru çıxarsa, iki əcr var. Səhv çıxarsa, yəni bir əcr vardır. Sahabını qazandı. Sahabını qazandı yəni. Hakim oraya gedir də, yəni ki, bunun əcr. Əgər o qiyamət çıxsa, səhv çıxsa, yəni bir sahabı. Hakim əcrini ödəmir. Sıravlər də ona təqib etməyə görə heç bir cür olmaz. Məsələ nədir? Yəni, məsələlərdən sənin ikisi də bu da haqdır, bu da haqdır demirsən, racih dedi, məsələn, dəlillər var. O racih nədir? Ağır gələn. Məsələn, tərəzinin gözləri vardı. Məsələn, bunu bu tərəf ağır gəldi. Ağır gələn tərəfə racihə ağır gəldi, racih deyilir. Yüngül gələn tərəfə isə nədir? Marcuh deyilir. Mənə görə desən ki, bax, bu dəlil əsasən budur, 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 racih budur. Sən desən, daha haqqı olan, yaxın olan budur. Necə ki, mən məsələn, iki dəstə arasında deyir ki, onları kim öldürəcək? Aqrabu daifətini iləl haqq. İki dəstədən haqqa daha yaxın olan o xavarişləri öldürəcək də. Yəni, ikisi də haqq üzərindədir. Onların biri haqqa daha yaxındır. Öldürəndə əli radiyallahu anh. Yəni, bu da haqqdır, amma bu isə nədir? Daha yaxındır. O da bir sorularım. Roşan mənə deyirdi, yəqin ki. Namaz bazasında biz Roşan'ın arasındakımız olur. Sahabi arasında namazın böyük kiçik küfür olmasında ixtilaf var. Sahabələr yəni, icma yaxındır. Sahabələr icma eləyib küfür olması var əslində. İcma yaxındır, qəti icma deyil. Yəni, əks rəydə olamamdır. İndi o, Abdu Vəzli, hətta o, Abdu Şəqin rivayətini zəifləşdirir. İndi qarşı tərəfdə. Ha. Yəni, ona görə də söhbəkli küfürdür. Küfür olması da. Tabi, sonrakilər də ixtilaf var. Ha, indi sonrakilər deyil, ixtilaf eləyib, yəni hansı da hansı deyil. Yəni, indi fikir verdim. Məsələn, oradan artıq bilinir ki, yəni bu açıq aydın böyük küfrə icma eləməyiblər. Yəni, niyə görə? Çünki sahabələr bir şeyin icma eləsin, ondan sonra kimin hünəri çatır ki, ixtilaf eləsin. Məsələ, yəni, söhbət burdan gəlir. 99% yeri var. Tam icma deyir. 100% icma. Qəti icma deyir. Ha, o baxımdan. Yəni, ona görə, məsələn, icma deyək ki, ona deyə, dapus deyim, icmadır. İcma nədir? Məsələnin küfür olmasına. Amma hansı küfürdə? Yəni, ucə ixtilaf olunur. İbn-i Qayyim Rəhməl gətirir ki, küfür iki ilə bölünür. Əməli küfür və etiqadi küfür. Əməli küfürə misallar gətirir. Namazı tərk eləmək, yəni kiçik küfrədə. Namazı tərk eləmək və bir də Allahın hökmünə hökm verməmək misal kim gətirir. Yəni, əməli küfrə, yəni kiçik küfrə aiddir. İbn-i Qayyim küfür görür. Ha, namaz kitabında. İbn-i Qayyim icma görür orada. Nəyi? Bir kəsir o deyir ki, əgər Tövratan İncil ilə, təhrif olmuş Tövratan İncil ilə hökm eləmək küfür desə, icmadır bizdə o. Kim Tövratan məsələn, hətta məsələn səhih Tövratan bir deyək. Bir kəsir ki, Tövrat gəlir, Tövratan İncil ilə hökm eləmək küfür, düzdür. Baxmaq ki, Allahdan gəlir. Çünki Quran gəlib, onun hökmünü alır. Deyək ki, Tövrat İncil ilə hökm eləmək küfür desə, qalmışdır ki, Çingiz xanın yasaqı deyə və s. Hə, yox, onlar hamısı xülasə gəlir də, o İbn Abbasın da rivayəti və küfründən küfür məsələsi. Hə, amma özlüyündə, yəni bu şək yoxdur, yəni özlüyündə deyir, kiçik küfürdür. Amma etiqada görə böyük küfür ola bilir. Yəni bu məsələ özlüyündə kiçik küfürdür, insanı sonra halal sayır, olsa bərabər tutur, oca qayıdır etiqad məsələsi. Yəni müəyyən hökmdür. Həndə şəxsi özü olaraq da, yəni məsələn özü olaraq Allahın hökmünə hökm verilmək kiçik küfrə aiddir. Amma sonra insan verərkən onu halal sayırsa və yaxud da deyir ki, o da olar, bu da olar. Bərabər görürsə, onda artıq böyük. Məsələn, bu namaz məsələsi var. Namazdan yox şərt istəyirsiniz. Bu namazın xaricində elə o ləyə Allah'a şərtləri var da. Ləyə Allah'a batılın şeylər var. Bir sürü deyəm. Osman qalıba gəl ki,
Mesniye namaz. Zahire mevzasında. Mesela neler var şartları var. Hamız bir açalım. Açalım meselesini. Bizde ben doğrusu ben Azerbaycan'da söyle bir adam gibi bakıyorum ki la la desin. Aşağıdan la la la. Açalım dişlerini desin. Namaz yoktu. Hiçbir yoktu. Bu tövbe. Böyle bir şey görsem ben ona kafir demem. Namaz meselesini. Hasan'ın dişleri tabiinden geliyor. Tabiinden. Öyle bir adam var. Gösterebilirsin. Yani namaz. İbadet dilemesin. Mesela la Allah değil, Muhammed Resulü değil, la Allah şartlarına bir değil namaz. Yani ezber demesin. Namazı varında bir de namaz yok. Öyle bir adam olsa, bu şirkten çekilip, biz özümüzde defalarla tövbide okuyduk, Abdülvahab'dan vesaire. Mesela özümüz korku içinde. Bu çetin mesela böyle. Yok sen bunlar hamısı, hatta şeyh de keyif getirdiğinde, yani çekindirme için de mesela mühimliğini, ağırlığını bildirmek için. Tehdit. Problem odur ki bazen insanlar okuyor yani hükümden ötürü. Mesela Şeyh Muhammed Abdülvahab rahimehullah mesela bu risale 3 esasdır. Hatta bu 3 esası giderek mesela çünkü kabilelerdir. Onlara ezberlederdi. Özü gedir. İnsanlar ezberler bu nədir, bu nədir. Yani istəyir ki cemaat yani buna çıxsın. Bu məsələnin mühimliyini dərk eləsin. Düşməsinlər küfrə. Ama indi isə okuyurlar hökm verməkdən. Problem ona göre bu da yine kaydır elm alarken elimde edeblere yelenmemek terbiyesizlikler. Eğer düzgün edebler olarsa inşallah o şeylerden uzak olacak. Niye de ihlasın olmaması. İhlas olan da insan ne kadar tehlikeli meseleler öğrenirse yani o insanda o kadar fesat yaratmayacak. Fesat yaradır niyet düzgün olmayan da. Namaz meselesini getirdim. Hoşçakalın bizim aramızda çözüm. Evveler dediler ki orayı da var. Evvel dediler ki dedim, burayı da olan havarizle tehkir etse bile. Aslında böyle bakanda sahabe icma yakındıysa burayı ondan, o birisinden kat kat gücüdür. Mesela ben burayı verdim. Mesela ben namaz günlerim sana görmedim. Aslında bu da, burayı daha razı yeriydi. Üstün yeriydi, gücüdür. Sahabelerden hiç kesinlikle bilemeyip. Bu tabiyle, onlardan sonra gelenler de ihtilaf olur. Mesela İbn Baz da, İbn Hüseyin'le dedi ki Cumhur şey görür. Mesela Cumhur görür. Bu Cumhur'un değerli bazı da bizde. Cumhur sözünün özü yok, değerli bazı. Bu, mesela Ebu Hanife'nin özreğiydi, İmam Malik'in özreğiydi. Sonra, hatta mesela o mezheplerin üzerinde bile var ki, hem mezhepten de var ki, ekseydi. Cumhur'un bizim için değerli bazı düzdür. Cumhur'un özü yoktur. Elbette şey, İbn-i Seyyid'in özü de mesela o ki Cumhur'a karşı çıkmış. Sana da dedin, nahnu... Hatta icmaya karşı mesela. Nahnu lesne bir cumhuriyyindi, biz cumhurçular diyoruz. Yani yine orada da bakır da, şeyhlerden bazı da öyle yanaşır ama yeri geldiğinde cumhur deyilende çok var nezarı tutan mezhep alimlerden. Mezhep alimlerden mesela üçü, Abu Hanife, Malik, Şafii, Müslüman görür. Bir de Ahmet Muhammed, onda da beş görüş var. Ama səhi olan, hətta sərkəsi deyir ki, yəni hətta səhi olan, məşhur olan odur ki, kafir görür. Ama səhi olan odur ki, o da kafir görmür. Yəni, sonra qaldı yandan nə qədər tərk edərsə, bütöv tərk edərsə, yəni onun özündə də görsən ki, belə ixtilaflar. Bu, mən İbn-i Sevin'i oxumuşdum. İbn-i Sevin'i məşhurlar bu məsələ. Məcmud Fətəvələ var ki, deyir, tam yabına deyil, yəni siz daha yaşadınız. Mesela onun yaşadığın yerdə, yəni el məhəli onun şey etsə, Müslüman görürsə oraya. Burada şey olmasın değil mi? Hasap olmasın. Hatta şeyhin özünə mesela Əl-Cəzayirdən mesela sual verir qadın. Deyir ki, mesela yoldaşım deyir, namaz kılmış. Deyir ki, deyir, dəvət elə deyir. Dua elə, dəvət elə. Demek ki, onun şeyhin görüşünə görə onların nikah pozulurdu. Ama bilir ki, mesela Cəzayirdə... Yerine göre. Şafi məzhəbidir və yaxud da Malik məzhəbidir. Onlar da yəni, təkfir edilmiş. Ama onların neyine göre deyir ki, yaxud dəvət elədiyiniz. Yani, başka fətvalar var orada. Bu yaxudları bulasam, deyir ki, namaz qılman deyir ki, yahu, küfrü, namaz qılman küfrü, Yahudi Hristiyan küfrünə bitər. Daha da ki, mən şahid edirəm ki, İrandan şeylər, mesela yazılır, mən şahid edirəm ki, bu kafirdir. Mesela, yerine göre onlar. Ve həmçinin bəzən də olur dəvətdə, danışıqda, yəni sərt danışmaq ki, yəni insanlar çəkinsin deyə. Xüsusən sadə kimi yerdə biraz boş bıraxsa başqa şeylər açır. Günə qədər bütün dünya yığışıb ki, onların körlasın. Onlar biraz sərt yanaşırlar ki, indi düşüb biləmsən qadınların maşın sürməsi.
Bütün dünya. Niye kadınlar orada maşa sürmüş? Hayır, bizim halımıza yanırsa, kadınların, bizim kadınlarımızın bir gayesine kalırsa, Suriye'de minlerle, yüz minlerle de kadınlar, onlar hareket yapsın. Yani mesela boş söhbət deyən, bunlar məqsəd yönlü məhv eləmək istəyirlər. Ona görə onlar daha möhkəm, daha sərt yanaşırlar ki, bu məsələlər yəni girməsin.